Siz ya, sizi məcbur eləyən yoxdur da, siz özünüz istəyirsiniz, yəni evlənmək. Bu yaşlı adamdır. Ay, onun anası var. İmkan versən danış. Yox, verməyəcəm. Siz mənə imkan vermədiniz axı danış. Mən qoydum, niyə imkan vermədim ki? Vermədiniz də. Mən deyirəm qulaq yoldaşı nədir? Mən danışıram, siz oradan fikir verin. Ha, onda danış ki, mən danışmıram. Danış. Artıq siz danışın, mən artıq danışmıram. Mənim yaşım çatmır da yəqin danışmağa. Hər halda bizim qədər yaşın çatmır. Əcəb mehribandılar. Siz olduğunuz üçün Şəfqət xanım cavab verməyin. Başqa bir cavab, gözəl cavab verərdim. Ki, niyə vermirsən? Sizə hörmətim olduğu üçün artıq verdin də cavab. Xeyr, o başqa bundan məsələ. Bundan o yana neynəməlisən ki, cavabı vermirsən oraya. Şəfqət xanım, yorulmuşam ya. Kamera mərhəmsiz. Xalq evlənəcək, Pərvanə Şəfqət xanım düşmən olacaq. Mən nəyim alasın?